Dostlar, yeni Ağşəhər layihəsinə start verdik. Bura mənzilin salon hissəsi, açıq mətbəx yığılacaq. Bu interyer planının tərtibatı. Bura mənzilin giriş hissəsi. Bir yataq otağı bu hissədə. Bura ümumi hamam otağı. Bura isə ikinci yataq otağı və yataq otağının daxilində olan hamam otağı. Materialları da almışıq. İsti soyuq su xətləri kollektorla yığılacaq. Divarçı su qarışdırıcıları Qroq firmasına məxsusdur. Mənzil hamısı isti döşəmədən ibarət olacaq. Və gördüyünüz Danfosun çox keyfiyyətli kollektoru.